canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlandırılır. Maar təhsil və elmə, mədəniyyət və maariflənmənin təbliyinə hər zaman xüsusi önəm verib. Mobil operatorumun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyatının eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əl çatandır. Narın dəstəyi ilə reallaşan canlı kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, maariflənməni təşviq etməkdir. İnsanların mütaliə vərdişlərini inkişaf elətdirərək, səmərəli vaxt keçirmələrinə dəstək məqsədilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Süleyman Səni Axundov 3 oktyabr 1875-ci ildə Şuşa şəhərində anadan olub. O, uşaq yaşlarında atasını itirdiyi üçün dayısı Səfərlilə bəy Vəlibəyovun himayəsində böyüyüb. Süleyman Səni Axundov 1885-1894-cü illərdə Gori müəllimlər seminaryasında təhsil aldıqdan sonra 3-cü dərəcəli rus-tatar məktəbinə müəllim təyin edilib. O, ömrünün sonuna kimi pedaqoji fəaliyyətlə məşğul olmuş, yazıçı, jurnalist kimi tanınmışdır. Süleyman Sani Axundov 1906-cı ildə Bakıda çağırılmış Azərbaycan müəllimlərinin 1-ci qourultayında iştirak eləmişdir. 1920-1921-ci illərdə Qarabağ vilayətinin maarif şöbəsinin müdiri 1922-1930-cu illərdə Bakıda məktəb müdiri vəzifələrində çalışmışdır. 1922-ci ildə Azərbaycan ədib və şairlər ittifaqının ilk sədri seçilmişdir. Ədəbi və pedaqoji fəaliyyətinə görə 1932-ci ildə ona əmək qəhrəmanı adı verilmişdir. 1921-ci ildən 1930-cu ilədək fasiləsiz Bakı Soveti üzvü, Bakı icraiyə komitəsinin namizədi və Azərbaycan mərkəzi icraiyə komitəsinin üzvü olmuşdur. İkinci il adlı dərs kitabının müəllifidir. Süleyman Saniyaxundov 29 mart 1939-cu ildə 63 yaşında vəfat etmişdir. Süleyman Saniyaxundov Qatil uşaq 30-40 il bundan əvvəl, bəlkə indi də Azərbaycanın çox yerlərində müsəlman əkinçiləri arasında xeyli təəccüblü, hər kəsin nəzərini özünə cəlb edən və əkinçilik sənətinə əsla yaraşmayan bir hal vardı. O da əkinçilərimizin öz zəhməti ilə bəcərilmiş taxılı biçməyə də aciz qalaraq İranlı biçinçilərinə möhtac olmaları idi. Yayğın isti günləri idi. İran biçinçiləri əynlərində cındır paltar ayaqlarında çarıq, qabarlı əllərində oraq, arxalarında mitil yorğan, Araççayını keçərək Azərbaycana sel kimi axırdı. Bu zəhmətkeşlər arasında başı əmmaməli və quruşağlı, boynu yoğun seyid dəstəsi də görünürdü. Zənn olunmasın ki, bu müftəxorlar da Azərbaycana iş aramağa gəlirdilər. Xeyr, onlar xırmanları gəzib cəddimin payını ver deyə kəndələrdən səid vergisi tələb elyərdilər. Dini və adəti məhəmmata qərq olmuş sadədil məzlum kəndilər hər bir birigidən əvvəl bu müftəxorların torbalarını doldurardılar və heç biri cürət eliyib onların tələbini radd edə bilməzdilər. Zəmli kəndi dağ ətəyində meşə qırağında düşmüşdü. Bu kəndin əhli əkinçilik və maldarlıqla məşğul olardı. Tarlaları yüksək yerlərdə olduğu üçün Dağlar arasından axan çaylardan istifadə eləyə bilməzdilər. Ona görə yağmur az yağan ili əkinləri yanıb zəhmətləri hədər gedərdi. Bu kəndin qutaracağında meşənin başlanğıcında əski və ufaq dağmada Qızxanım adlı bir qadın 12 yaşlı oğlu ilə yaşayırdı. Bu qadın 5 il idi ki dul qalmışdı. Əli Mehdiqulunu artıq dərəcədə sevərdi və sevməyə də haqlı idi. Çünki Mehdiqulu həlim təbiətli, gülərüzlü, rəhimdil bir şəxs idi. Ölənə kimi bir dəfə dolusa də qız xanımı incidib əziyyət verməmişdi. Bundan əlavə Mehdiqulu kənddəhliyi ilə də gözəl rəftar eləyərdi. Tarlasını hamıdan qabaq şumlayıb qutarardı və sonra dul qadınların, xəstə düşmüş kəndli qardaşların yerlərini pulsuz, parasız, öz öküzləri ilə sürərdi. Buna görə kəndlilər onu çox istərdilər. Bu yaxşılıqların əvəzi idi ki, indi dul qalmış qız xanımın tarlasını xo eliyib əkərdilər və biçin zamanında kömək eləyərdilər. Bir tərəfdən də oğlu Mərdanı özlərinə çoban tutub pul verməklə qız xanıma kömək əllərini uzatdılar. Qız xanım bu qeyrətli kəndlilərin sayəsində öz oğlu ilə yaxşı güzəran eliyərdi. Qız xanım əri kimi işləyən, xoş xasiyyətli, namuslu bir qadın idi. Bir ittifaq kəndilərin məhəbbətini ona daha da artırmışdı. Cavan qız xanım dul qaldıqdan sonra dubara ərə getməmişdi. Elçilərə belə cavab verərdi: "Sevgili ərimdən sonra kimsəyə arvad olmaq həvəsində deyiləm və oğlum Mərdanın da qəlbini yaralamaq istəmirəm. O qeyrətli uşaq böyüyüb məni hamıdan yaxşı saxlayacaq." Bu fikir yanlış deyildi. Mərdan sağlam, cəsur bir uşaq idi. Anası ilə məhriban rəftar eləyib, itayətindən boyun qaçırmazdı. Atası Mehdiqulu Asudə bağlarını ovda keçirərdi. Bəzi vaxt Mərdanı da özü ilə ova aparardı. Bu isə uşaqda ovçuluq həvəsini artırardı. Atası öləndən sonra uşaq onun ovt tüfəngini də özü ilə götürərdi. Anası mane olmaq istədikdə, deyərdi: "Anacan, qorxma, tüfəndən mənə xata gəlməz." bəlkə məni yırtıcı heyvandan mühafizə eliyər atmaqda da ustayam günəş ahəstə ahəstə dağ başından enirdi getdikcə gözə batıcı şövləsi zəifləşirdi dünyaya buraxmış zərrələrini geri çəkərək sanki deyirdi siz də bir qədər rahat olun balalarım bir azdan sonra günəş dağın dalına enərək gözdən qayıb oldu kəndə qaranlıq çökməyə başladı Aradan bir 10 dəqiqə keçdikdən sonra dağın arxasından qara buludlar qalxaraq kəndin üstünü aldı. Qızxanım daxmadan çıxıb darvazaya gəldi. Qara buludları gördükdə yazğı qadının ürəyi istiraba düşdü. Mərdan hər gün günəş batdıqda malları kəndə gətirərdi. Qəflətən işmişək qızıl ilan kimi göyün üzündə oynayaraq dağlara dəhşətli bir səda buraxdı. Bu səsdən diksinərək Qızxanım ürəyində dua eləməyə başladı. Gürültü getdikcə artırdı. Bir azdan sonra şiddətli yağmur yağmağa başladı. Qız xanım daxmaya girib köhnə, yamaqlı şalına büründü və yenə qapıya çıxdı. O vaxt qısa boylu, qaraqaş, pırtlaq göz bir cavan, Seyid Əbasını başına çəkmiş doqqazla gəlirdi. Qız xanımı gördüydə ona tərəf yönəldi. Bacı Mən qərib Səidə Allah qonağı saxlamağı rica eləyirəm. Ağa, cəhdinə qurban olum. Bu ev heç bir qonağı qapısından naümid qaytarmamış. Ancaq mənim ərim vəfat eləmiş. Mən bir dul qadınam. Kişisiz evə sən nə məhrəmim, necə buraxım? Səid bunu eşitdikdə və cavan qız xanımın gözəl simasını gördükdə qara pürtdaq gözlərindən od parladı. Bacı Səid övladı hər bir evə məhrəmdir. Məni belə yağmurda qapıdan naumid qaytarsan, bu evi bişək şübhə bəla tutar. Qız xanım Seydin qarğışlarından çox qorxardı. Oğlu xəstə olanda, başı ağrıyanda, ya sancı tutanda hər bir şeydən əvvəl Seyidə nəzir eləyərdi. İndi Seydin sözlərini eşitdikdə ürəyi qorxuya düşdü. Bir tərəfdən də namuslu qadın yad kişini evinə buraxmaqdan həyə eliyirdi. Bu halda intizarını çəkdiği oğlu yadına düşdü. Ağa, "İçəri buyurun, yağış sizi isladır." Hər ikisi həyətə daxil oldu. Qız xanım daxmaya girib çırağı yandırdı və sonra Səyidi içəriyə təklif elədi. "Buyurun ağa, rahat olun." Səid islanmış əbasını çıxarıb əyləşdi. Bacı, "Bəs oğlun hardadır?" Ağa, "Oğlum kəndin mallarını otar. İndi gələr. Ancaq yağış çox şiddətli yağır." Oğlumdan nigaranam, çünki uşaqdır, dağdan axan selə düşüb tələf olar, Seyid dedi. Xof eləmə bacı, sən mən Seyidi müsafir elədin. Cəddim Məhəmməd Əl-Mustafa buyurmuşdur ki, mənim övladım olduğu evə bəla nazil olmaz. Bu saat oğlun sağ-salamat gəlib çıxar. Allah ağzından eşit çıxağa. Əlbəttə biz Seyidlərin ağzından çıxan sözlərin hamısı Allah peyğəmbər kəlamıdır. Ancaq bacı, səndən bir söz soruşmaq istəyirəm. Sən belə gözəl və cavan qadın, nə üçün ikinciyə getməmisən? Ağa, mən ərimi çox istəyirdim. Öləndən sonra əhd elədim ki, bir də başqasına getməyim. Onun tək varisini böyüdüm. Əhsən. Əhsən. Görürəm sən çox vəfalı qadınsan. Lakin naadanlıqdan cəddimin əmrindən çıxmısan və günah da eləmisən. Məyer bilmirsənmi ki, Cəddim Məhəmməd Əl-Müstəfa öz şəriətində bir kişiyə 4 arvad almağı caiz buyurmuşlar. Bundan əlavə siyğa yolu da qoymuş. Bir şeyidlərə gəldikdə bunlar da lazım deyil. Bir dua oxumaqla hər bir qadın bizə halal olur. Mən buraya gəldiyi də o duanı oxudum ki, sən mənə halal olasan. Buların sirri bilirsənmi nədir? İslam tayfası töriyi barsın yer üzünü tutsun, kafirlərə qalib gəlsin. Bu halda Qızıl İnayın mələməsi Qız xanımın qulağına çatdı. Cəld dışarıya çıxdı və qapını açıb inəyi içəriyə buraxdı. Sonra gözlərini doqqaza dikdi ki, görsün oğlu gəlirmi? Yağış kəsilmişdi, lakin yoldan hələ sel axırdı. Uzaqdan Qız xanımın gözünə bir qaraltı göründü. Gözlədi ki, görsün kimdir. Bir azdan sonra Mərdan Və arxasınca bozlar gəlib çıxdı. Qız xanım soruşdu: "Oğlum, nə üçün belə gec gəldin? Yağış mallara xəter yetirmədi ki?" "Xeyr ana, sel güclü olduğuna görə malları dağdan endirmədim ki, dərələrdən keçə bilməzlər. Hamının mallarını bir-bir qapılarına kimi aparıb həyətlərinə buraxdım." "Gəl əlağıllı oğlum, rahat ol. Bir seyid qonağımız da var. Yağış tutmuşdu, çox yal vardı ki, içəriyə soxum. Yaxşı eləməsən ana." Belə havada qonağı yolda qoymazlar. Sən get rahat ol, mən də inəyimizi sağıb pəyəyə salım. Mərdan içəri daxil olub Seyidə salam verdi və "Xoş gəlmisiniz" deyə halını soruşdu. Sonra İslammış yapancısını çıxarıb divardan asdı və tüfəngini də bucağa qoydu. Seyid tüfəngə nəzər yetirib Mərdana dedi: "Oğlum, tüfəng götürməyə hələ uşaqsansan." Ağa, 12 yaşında kəndli balasına uşaq deməzlər. Buyun sizin bəxtinizdən əlmə ov keçmədi. Doğuşan çoxdur, ancaq mən onları ov eləmirəm, çünki ətini heç kəs yemir. Ov eləyəndə də köpəyin bozlara verirəm. Oğlum, doğuşan ətini, at ətini peyğəmbərimiz məkruh buyurmuşlar. Yəni istəsən yeyirsən, istəməzsən yeməzsən. Məkruh, iyrənc, xoşa gəlməyən. Mərdan soruşdu. Belə nə üçün? Desin ya halaldır, ya haramdır. Oğlum, şəriətimizdə çox sirlər var. Sən başa düşməzsən. Qız xanım əlində bir badya süd daxil oldu. Sonra süfrə salıb küpədən yağ çıxarıb sapılcaya qoydu və gedib qayğanaq bişirib, süd qatıqla süfrəyə qoydu. Ağa, başqa xörəyimiz yoxdur. Allah verəndən yiyin. Allah evinizə bərəkət versin. Bunlar da çoxdur. Tamamdan sonra qız xanım süfrəni yığışdıraraq dedi: Ağa, biz kəndlilər erkən yatıb erkən də durmağa adət eləmişik. Bilirəm siz də yol gəlmisiz, yorulmusuz. İzin verin yerlərinizi salım, Seyid dedi. Mənim də adətim elədir. Qızxanım oğlu və qonaq üçün içəridə, özü üçün də dəhlizdə yer hazırladı. Mərdan və Seyid rahat olandan sonra Qızxanım çırağı götürüb dəhlizə keçdi və orada yatmaq istədi. Birdən yadına düşdü ki, Mərdanın köynəyi yarımçıq qalmış Səhər istəyəndə verə bilməyəcək. Ona görə köynəyi tikməyə məşğul oldu. Qızxanım gecə yarıya kimi köynəyi hazır elədi. Sonra çırağı söndürüb özü də yatdı. Qızxanım yenicə yuxuya getmişdi ki, komanın qapısı açıldı. Bunun cırıltısı qızxanımı oyatdı. "Kimsən?" deyə səsləndi. "Bacı, mənəm. Bayıra çıxmaq istəyirəm, köpəkdən qorxuram." deyə Seyid Cabir dedi. Səbriliyin ağa çırağı yandırım. Qız xanım şala bününüv çırağı yandırdı və avtapayısı töküb Səidə verib dedi: "Evin sol tərəfinə gedin. Bacı, köpekdən qorxuram. Dışarıya çıx, onu qoyma. Köpək pəyinin yanında yatır, o sizi görməyəcək. Eybi yoxdur, mən də çıxaram." Dışarıya çıxdılar. Yağmurdan sonra hava çox gözəl və gündüz kimi aydınlıq idi. Səid avtapanı yerə qoyub qız xanıma tərəf gəldi. Gözəl xanım, bayıra çıxmaq bir bəhanə idi. Mən sənin eşkindən bu gecə gözlərimi yummamışam. Mənim istədiyim gərək ola. Bunu deyib Səid qız xanımın əlindən yapışdı. Qan həyalı, namuslu qadının başına sıçradı. Əlini çəkib uşağa büründü. Ağa, sən məni bihəya qadınmı sayırsan? Heç peyğəmbər övladı belə iş eləyərmi? Səni evimə buraxıb qonaq eləmişəm, qabağına duz çörək qoymuşam. Heç ondan utanmırsan? İndi ya kimin mənim əlimdən bir naməhrəm tutmamış Seyid dedi Mən bayaq sənə dedim ki mən sənə naməhrəm deyiləm siğha duasında oxumuşam Mənnə mülaqat eləsən nəyin ki günah savabdan da savabdır çünki bir Seyid övladının məramını əmələ gətirərsən Burda da günah nə ola bilər Onu da bil ki hər gah mənim xahişimi əmələ gətirməsən elə bir qarğış eləyəcəyəm ki O ev yanıb kül olsun. İstəyili baland da tezliklə əlindən getsin. İndi səndən cavab gözləyirəm. Yazı qadın Seyidin ayaqlarına düşüb yalvarmağa başladı. Ağa, səni an verirəm o cəddinin pak olan ruhuna. Mənim namusuma toxunma. Mənim balama əlimdən alma. Seyid qız xanımın şalını başından dartıb yerə atdı və onu qucaqlayaraq dedi. Görürəm sən öz ixtiyarınla mənim xahişimə əmələ gətirməyəcəksən. Namuslu qadının həyasından qışqırmırdı ki, səsinə, konuşuları və oğlu eşidir. Ancaq öz gücü ilə Seyidin əlindən xilas olmaq istəyirdi. Bu halda Mərdan oyandı. Yuxulu uşaq dəhlizdən gələn işığı görüb səhər açılmışdır sandı. Cəld dəhlizə çıxdıqda həyətdə çılpaq anasını Seyidin qucağında çapalayan görcək qan qeyrətli uşağın başına sıçradı. Tez içəri girib tüfəngi qapdı və həyətə çıxdı. Nə inirsən binamız kişi. Bunu eşidcək Seyid qız xanımı qoraxdı. Mərdan onu qarovula götürüb tüfəngin çaqmağını çəkdi. Seyid şimal rozigarından qopan qocaman ağac kimi yerə sərildi. Bunu görəcəyi qız xanım qışqırdı. Nə inədin oğlum? Seyid qatil oldun. Evimiz tar mar olacaq. Və sən istərdin ki, mənim anamın namusuna toxunanı sağ qoyum? Məyyar mən Mehdiqullun oğlu deyiləm? Sən ana qorxma, hamıya cavabı özün verəcəyəm, deyə Mərdan anasına təsəlli verdi. Tüfəngin səsinə və qız xanımın qışqırığına yaxın qonşular töklüb gəldilər. Əhbalatı biləndən sonra dedilər: "Əhsən sənə igid və namuslu oğlan. Lənət olsun belə bi namus seyidə." Əsərin sonu. Nar təhsil və elmə, mədəniyyət və maariflənmənin təbliyinə hər zaman xüsusi önəm verib. Mobil operatorun dəstəyi ilə klassik və müasir Azərbaycan ədəbiyatının, eyni zamanda dünya klassiklərinin əsərlərindən ibarət ödənişsiz audio kitablar hazırlanır. Artıq Azərbaycan və dünya ədəbiyyatı hər kəs üçün daha əl çatandır. Narın dəstəyi ilə reallaşan Canlı Kitab layihəsi elektron kitabxananın zənginləşməsinə öz töhfəsini verəcək. Layihə həmçinin görmə qabiliyyəti məhdud olan insanların da dünyasına işıq salacaq. Narın korporativ sosial məsuliyyət strategiyasının əsas istiqamətlərindən biri də elm, təhsil, biliyə olan marağı artırmaq, maariflənməni təşviq etməkdir. İnsanların mütaliə vərdişlərini inkişaf elətdirərək, səmərəli vaxt keçirmələrinə dəstək məqsədilə mobil operator seçmə əsərlərdən ibarət ödənişsiz audio kitablar hazırlayır. Canlı kitab layihəsi Narın dəstəyi ilə yayımlandırılır.